Yüzüne koyacaksın balalarını. Şəmkirin Seyfəli kəndində Şəhid Təbriz Namazovun anımcül tədbiri keçirilib. Şəhid ailəsinin istəyi ilə anım tədbirinin çəkilişi üçün dron gətirilib. Şəmkir polisi dronla çəkiliş aparan şəxsi saxlayıb. Daha sonra bu şəhid ailələrinin Seyfəli kənd sakinlərinin etirazına səbəb olub. Şəhid ailələri və kənd sakinləri dronla çəkiliş aparan kameramanın azad edilməsini və çəkilişin aparılmasına icazə verilməsini tələb ediblər. Şəhidin ziyarətinə gələn Şəmkir rayon icra başçısı Rəşad Tağıyevin göstərişindən sonra dron və çəkiliş aparan şəxs sərbəst buraxılıb. Gel kardeş, zahmet olmasın. Gel çıkman yerime, gel. Buyur. Namazov Təbriz Ələmdaroğlu. Uzadan. Namazov Təbriz Ələmdaroğlu. Taşkəzən rayonunda Murov dağda şəhid olur. Nə deməyə bala danışa bilmir. Burada mən görürsünüz. Allah aşkına çəkilişi də eləyəydiniz. Mən balamın, mənim bu kasıb balamın məclisini ki, kim ki belələdi, heç nə demirəm. O prezidentə demək istəyirəm ki, bu şəhid analarını incitməyin. Orada biz bir ildir yaralıyıq, ölürük. Sizdən xahiş eləyirəm ki, bunlara nəzarət eləsin. Nəzarət eləyin. Mən balamın məclisini, mən balamın toy məclisi eləyirdim. Mən balamın toy məclisini qara elədim. Orada qaraydı. Niye? Sizden ötürü, bizden ötürü bant ödüktü. Niye yurbaşı gelin? Ne köydü, görmeye güne koydu zamanı. Bize burada çıkın. 10 dakika okut olmalıdır. Ne olursa olsun ey. Yaşamın.
istedik ya, vurdunuz beraber her şey. Neye göre bu trolün çatışını gördük? Taklatı gördük bu soyadını buradan. Haydalarına hürmet koymuş. Ağlaşmanı çıkmayı göze vermiş. Ne oldu bu? Saçı bile koydu belgenin oldu. Ecep de koydu. Benim kardeşimi toy çatı siz bu kuma saldı. Saçın yolluyor. Ne?